Mən bütün Azərbaycan dövlət qanunçuluğunda, əmək müfəttişliyindən, yeri qalsa ilə dövlət başçımızdan, hamısından xahiş edirəm ki, bu anarxiyanı yığışdırsınlar. Bu anarxiyadır bu başdan axıra. Yusif Ələkbərov bildirir ki, 2014-cü ilin avqustundan etibarən Etalon Mühafizə şirkətində mühafizəçi kimi işləməyə başlayıb. 2016-cı ilin noyabrında müqavirəyə əsasən işlədiyi əlavə günlərin pullarını tələb etdiyi üçün hədə-qorxu ilə üzləşib. Etiraz etdiyinə görə isə şirkət rəhbərliyinin onun üstünə şər atdığını deyən şikayətçi bir neçə dəfə uşaqlarının və dolanışlığının xətrinə onların dediyinə razı olub, ərizələrə qol çəkdiyini deyir. Edilən hədə-qorxulara və atılan şərlərə görə hal-hazırda Yusif Ələkbərov işə də çıxa bilmədiyini bildirir. Bax, bu çəklişə görə, qardaş, məni çağırdılar o vaxtı, gəldilər evimdən apardılar, 300 manatımı verdilər. Mən əmək müfəttişliyinə müraciət eləmişdim, ərzəmi geri götürdülər, cua qalan pulumu da verəcəklər, 300 manatı verəndən sonra qalan pulumu vermədilər. İndi də pulumu tələb eləyirəm, qardaş, başıma oynatırlar, şərlə, şərriyib, icazam ola ola, eləyə, məni şərriyib işdən çıxarlar. Halbuki, o bir söz var, deyir, oğru elə çıxırdı ki, doğrunun bağrı partladı. Bax, vəziyyət budur, sizə qurban olun. Nə olar, yalvarıram ayağınızın altında ölüm. Bir qardaşınız kimi, xəstə bacınızı, elə bil ki, o da sizin xəstə bir bacınızdır. Yalvarıram, mənə kömək olun, başınıza dönərəm.